Martın 18-də Bakıda OPEC və qeyri-OPEC ölkələrinin nazirlərinin birgə monitorinq komitəsinin 13-cü iclası öz işinə başlayıb. Toplantıda 14 neft istehsalçısı ölkə və OPEC katibliyi yüksək səviyyədə təmsil olunur. İclasda OPEC-in bazarın inkişaf tempinin təhlili əsasında hazırlanmış təqdimatı və müştərək texniki komissiyanın fevral ayı üzrə hasilat göstəricilərindən bəhs edən hesabatı müzakirə edilir. Toplantıda OPEC-in baş katibi Məhəmməd Barkindo, OPEC prezidenti, Venezuelanın neft naziri və dövlət neft şirkətinin prezidenti Manuel Quevedo Fernandez, OPEC və qeyri-OPEC ölkələrinin nazirlərinin birgə monitorinq komitəsinin sədri, Səudiyyə Ərəbistanının energetika, sənaye və təbii sərvətlər naziri Xalid Əbdüləziz Əl-Fali iştirak edir. Tədbirdə həmçinin OPEC üzvləri Əlcəzair, Birləşmiş Ərəb Əmirliklərinin Kuveyt, İraq, Liviya, Nigeriya, Kongo, qeyri-OPEC ölkələrindən isə Rusiya, Qazaxıstan, Bəhreyn və Bruney nazir və yüksək səviyyəli nümayəndə heyəti ilə təmsil olunur. Toplantıda Azərbaycanın energetika naziri Pərviz Şahbazov, birgə monitorinq komitəsinin sədri Xalid Əbdüləziz Əl-Fali, OPEC prezidenti Manuel Quevedo Fernandez və OPEC-in baş katibi Məhəmməd Barkindonun çıxışları dinlənilib. Sevda Cəfərova, Vüsal Vidadioğlu, Hümbət Məmmədov, Azərtac.